Bismillah ve elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh. Ve eşhedü enne Muhammeden abduhu ve resuluhu amma ba'd. Ve şirk de Allah'tan gayrisine ibadet etmektir. Dedi ki, müellif dedi ki, yani ibadete şirk girerse ibadet batıl olar. Necə ki, təharətə hədəs daxil olarsa. Şirk də nədir? Şirk Allahdan qeyrisinə Allahla yanaşı ibadət etməkdir. Şirk də ən böyük günahdır. Şirk nədir? Ən böyük günahdır və ən böyük cinayətdir yer üzündə. Yer üzündə baş verən ən böyük cinayət Allaha şərik qoşmaqdır. Ən böyük günahdır və onun cəzası da, şirkin cəzası da ən böyük cəzadır. Subhanallah el-Azim. Bu iki şey cəm edir özündə şirk. Ən böyük günah və cəzası ən ağır, ən böyük cəzadır. Amma şirkin ən böyük günah olmasına gəldiyi də birincisi, niyə görə şirk ən böyük günahdır? Birinci, çünki şirk aləmlərin Rəbbini naqisləşdirmək var. Şirkdə aləmlərin Rəbbini naqisləşdirmək var. Kim ki Allahla yanaşı, başqasını Allaha şərik qoşur, İbadətini Allahdan qeyrisinə edir, onun feylinin həqiqəti odur ki, o əzəmətli Allahın qədir qiymətini aşağı salır, alçaldır. Çünki Allahın bizim üzərimizdə, qullarının üzərində haqqı var. Elədir, elə deyil. Elədir. Allahın bizim üzərimizdə haqqı nədir? Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, yəni ona ibadət etsinlər və ona heç bir şeyi şərik qoşmasınlar. Və Allaha şərik qoşan insan Allahın haqqını alır, başqasına verir. Allahın haqqını küçümsüyür. Allahın qədrini küçümsülür. Elə bilin ki, təsəvvür edin ki, bir insandır, padişahdır. Sultandır, əzəmətli, səltənəti var, nüfuzu var, qüvvəti var. İnsanlar ondan qorxur, insanlar ondan ehtiyat edir. İşlər əlindədir, həmin işləri görür. Sərhədləri var, həmin sərhədləri qoyur ki, bunu heç kəs cürətlənməsin. Kimsə cürətlənib onun malını götürüb onun haqqına girə bilər. Hə? Yalnız kim girə bilər? Həmin sultanı küçümsəyən insan eləyə bilər də bunu. Sultandır, əzəmətli gücü, qüvvəti, nüfuzu, əmrləri yerinə yetirir, əmrləri var, qadağaları var, hədləri var qoyub, əmr edir, qadağan edir. İnsanlar neyinirlər? Ona hörmət elədiklərinə görə, haqqın qorduqlarına görə, böyük tutduqlarına görə onun sözün yerinə yetirirlər, onun əmirlərinə itaat edirlər. Amma kim çıxır, malını götürür və yaxud haqqına girir? Kim? Hansı ki, o küçümsəyəcək. Bax, şirk də belədir. Şirk də belədir. Necə ki, həmin sultanın malını götürən və ona qarşı həddi aşan şəxs onu artıq küçümsəmiş olur və ona qədir qiymətini lazımınca vermir. Şirk eləyən də əzəmətli Allahın haqqını küçümsəmiş olur. Çünki bütün səltənət, hər şeyin səltənəti əzəmətli Allahın əlindədir. Ən böyük Allahdır. Ən əzəmətli Allahdır. Mülkün sahibi Allahdır. Və Allaha şərik qoşan
Allah'ın hakkına girir, Allah'ın hakkını, ibadet olan hakkını Allah'tan gayrisine sərf edir. Və beləcə də neyinir? Allah'ın hakkını küçümsüyür. Ona görə də şirk ən böyük günahdır. Niyə? Çünki şirkdə Allah'ın hakkını küçümsəmək var. Və eləcə də Allah'ın rububiyyətini naqisləşdirmək var. Allaha rububiyyətdə başqasını şərik qoşmaq var. İbadətdə şirk Allah'ın rububiyyətini naqisləşdirməkdir. Çünki əgər aciz olana ibadət edirsə, aciz olan ibadətə layiqdirsə, Allah da ibadətə layiqdir. İbadət Allah'ın haqqıdır. Allahı neyinir? Rububiyyətində naqisləşdirmiş olur. İkinci, niyə görə şirk ən böyük günahdır? Çünki şirkdə Allaha qarşı inatkarlıq var. Çünki Allah Taala bizi niyə yaradıb? Nə səbəbə? Niyə görə? Allah Taala bizi yaradıb ki, yalnız ona ibadət edək və ona heç bir şeyə şərik qoşmayaq. Müşrik isə gəlir, bu şeyin tam əksini eləyir. Subhanallah. Allah Taala səni bundan ötürü yaradıb. Sən isə bunun əksini eləyirsən. Bu nədir? Bu əslində inatkarlıqdır. Elə bilin ki, qardaşlar, şeyx burada gözəl misal çəkir. Sən bir nəfəri gətirirsən, usta gətirirsən evə, sən nəsə düzəltsin. Məsələn, gətirmişsən evə ki, sən divar hörsün, divarı tiksin. Usta gəlib sən divarı tikmək əvəzində divarı uçurdur. Necədir? Əslində, həmin insan neyini sənə qarşı inatkarlıq etmiş olur. Sənin əmrinin tam əksini yerinə yetirir. Bu da həqiqətdə nədir? Həqiqətdə inatkarlıqdır, hansı ki, Allahın qəzəbini vacib edir insana. Və buna görə də qiyamət də nə vaxt qopacaq? Qiyamət nə vaxt qopacaq? Artıq yeryüzündə Allah, Allah deyən insan qalmadıqda. Niyə? Çünki artıq o Allah Taala hansı məqsədlə yaradıb? İbadətdən ötürü. İbadət edən insanlar yoxdursa, qalmadısa, artıq nə olur? Yaradılışın qayəsi yox olur. Yaradılışın qayəsi yox olanda da yaradılanların hamısı nə olacaq? Allah Taala qiyaməti onda qopardacaq. Üçüncü məsələ, niyə görə şirk ən böyük günahdır? Çünki şirk ən böyük zülümdür. Çünki şirkdə hər tərəfdən acizi, hər tərəfdən qüvvətli olana bənzətmək var. Yəni, insanların əqli hara gedir, ağlı hara gedir? Gəlir zəifin, kasıbın, acizin, məxluqun yanına gəlirsən, onu xaliqlə bərabər tutursan. Allah kimi edirsən, ona itaat edirsən, ona yönəlirsən, onu Allahı sevdiyin kimi sevirsən, Rəbbinə sərf etdiyin ibadətləri neynirsən, növlərini ona yönəldirsən. Allah Taala artıq müşriklərin sözünü bizə bəyan edib, onlar ahirətdə olan həqiqəti dərk edəndə deyəcəklər ki, Tallahi in kunna lafi dalalin mubin iz nusawwikum bi rabbil alamin. Allaha and olsun ki, biz açıq aydın zəlalət içində idik. Niyə? Çünki biz sizi aləmlərin Rəbbi ilə bərabər tuturduq. Deməli, şirk niyə görə böyük günahdır? Çünki zülümdür. Şirkdə şirk zülümdür. Şirkdə acizi qüdrətli ilə eyni tutmaq var. Hər tərəfdən möhtəssiz olanı, möhtəzli olana bənzətmək var. Acizi qüdrətliyə bənzətmək var. Qulu sultana bənzətmək var. Necə ki, Allah Taala da buyurub ki, İnnə şirkə ləzulmun azim. Həqiqətən şirk ən böyük zülümdür. Və zülümdə nədir? Zülümdə və da o şey fi qeyri mövdihi. Bir şeyi
özünün yerine koymamağıdır. İbadet kimin haqqıdır? Allah'ın. İbadet Allah'a sərf olunur. Yeri budur. Sən o ibadeti Allah'dan qeyrisinə sərf edirsən. Yerinə qoymursan nə olur? Ən büyük zülm olur. Çünki sən birbaşa həmin o başqasına ibadet etməyinə Allah'ın haqqını girirsən, Allah'ı naqisləşdirirsən və məxluğu qaldırırsan Allah səviyyəsində, Allah'la bərabər tutursan. Bu zülmdür. Sən necə olar hər şeydən, hər tərəfdən kamil olana bənzədirsən, hər tərəfdən aciz olan. Bu zülm deyilmi? Zülmdür. Ona görə də Allah Teala deyir ki, İnnə şirkə ləzulmun azim. Ləzulmun azim. Ona görə də şirk mütləq olaraq ən böyük günahdır. Bu birinci idi. Şirk ən böyük günahdır. Sonra ikinci isə şirkin cəzası, aqibəti ən böyük cəzadır. Bilirsiniz də şirkin cəzası nədir? Yəni şirkin cəzası qədər elə bir cəza yoxdur. Şirkin aqibəti qədər elə bir aqibət yoxdur. İnsan nə qədər günah eləyir eləsin, nə qədər asiliklər eləyirsə eləsin, nə qədər böyük olursa olsun o asiliklər, nə qədər çirkin olursa olsun, bu böyük günahın qarşısında heç nədir? Şirkin qarşısında heç nədir? Birinci, niyə görə şirkin cəzası ən böyük cəzadır? Və çünki birinci, şeyx bu ki birinci, çünki şirk cəhənnəmdə əbədi qalmağı vacib eləyir. Cəhənnəmdə əbədi qalmağı. Allah Teala bizi qorusun. Əbədi də nədir? Yəni, sonluq yoxdur da. 100 il, 1000 il, milyon il, 100 milyon, milyard, trilyard. Yoxdur, sonu yoxdur. Əbədi. Əbədi əzabda, əbədi odda, əbədi qandallarda. Nə səbəbi ilə? Allaha şərik qoşmaq səbəbi ilə. Lakin şirkdən çəkinə bilərdi. Yüngül bir şeylə, asan bir şeylə şirkdən çəkinə bilərdi, şirkə düşməzdi. Ən asan şeydir şirkdən çəkinmək. Qul onun üzərində yaradılıb. Allah Teala qulu tohud üzərində yaradıb. Ona görə də yüngül bir şeylə çəkilərdi, şirkdən çəkinə bilərdi, şirkə düşməyə bilərdi. Ona görə də Allah Teala qiyamət günü şirk qoşub cəhənnəmdə tutuşan şəxsə xitab eləyərək deyəcək ki, əgər sənin yer boyda, yer dolusu qızılın olsaydı, əzabdan qurtulmaqdan ötürü onu fəda edərdin, deyəcək ki, bəli, ey Rəbbim. Allah Teala deyəcək ki, mən sən dünyada olan, yəni mən sən atan Adəmin belində olanda səndən bundan daha asan şeyi istədim. Mənə ibadət edəsən və mənə heç bir şeyi şərik qoşmayasan. Sənsə şirkdən başqasını qəbul etmədin. Allah Teala nə deyir? Deyir, bundan səndən bundan daha asandığını istədim. Nədir o da? Yalnız mənə ibadət edəsən və mənə heç bir şeyi şərik qoşmayasan, sən isə şirkdən başqasını qəbul etməsin və asan şeydir, Allaha ibadət et, başqasına ibadət etmə, duan, yönəlmən Allahdan başqasına olmasın, nə ölüyə, nə vəliyə, nə nəbiyə, nə yaxına, nə uzağa, nə bütə, nə ağaca, mütləq olaraq heç bir şeyə. Tək Allaha dua elə, onun şəriki yoxdur. Allah üçün namaz qıl, Allah üçün qurban kəs, Allah üçün nəzirdir, Allahdan qorx, Allahı sev, Allaha ümid bəslə. Allah sənin qəlbində hər şeydən daha böyük olsun, daha əzəmətli olsun və ehtiqat elə ki, Allahdan başqa nə varsa hamısı Allahın quludur və hər şeyin səltənəti və hər şey Allahın əlindədir. Fayda verən də, zərər verən də,
Bütün işleri idare eden de yalnız Allah'dır. Onun elindedir. Tevhid budur. Bu asan məsələdir. Lakin kime zəlalət gerçəkləşərsə, bunu neyniyər? İnkar edər, bundan üz döndərər və Allaha şərik qoşar və o da daimi zərər içərisində olar. Çünki həmin insan başqa günahkarlar kimi deyil. Hər hansı bir günah, hansı ki sahibi otda ona görə cəzalanacaq, bütün günahkarlar, yəni bütün o asiliklər ki, hansı ki o asiliklər cəhənnəmə girməyə səbəbdir, çünki həmin o günahlarda xubs var, yəni xəbislik var, çirkinlik var, nəcasət var günahlarda, bütün günahlarda nə var? Çirk var, kir var. Onlar təmizlənməlidir ki, insan cənnətə girsin. Ot da körük kimidir. Hansı ki, təmizləyir və yuyur. Hətta cənnətə girən tərtəmiz girir. Çünki cənnətdə çirk, kir yoxdur. Necə ki, Allah da Allah buyur ki, tibdum fədxuluhə xalidin. Təmizləndiniz, gözəlləşdiniz, o cənnətə əbədi qalacaq şəkildə girin. Zumar surəsinin 73-cü ayəsi. Nəticə odur ki, yəni cənnətə pislik girməyəcək. Xubs nədir? Pislikdir. Və bütün o günahlar ki var, hansı ki insanın cəhənnəmə girməsini vacib eləyir, o günahlarda o pisliklər var ki, insan o pisliklərdən təmizlənir odda, sonra cənnətə girir. Çünki cənnətə ancaq nə girir? Yaxşı girir. Pislik cənnətə girmir. Ona görə də el-məhli deyir ki, yəni çaylar növbə-növdür. Səhv etmirəsmə deyir, çaylar üç növdür. Bu dünyada olan çaylar, hansı ki insanı o günahlarından təmizləyir, tövbə hər şeyi təmizləyir. Sonra insanın başına gələn müsibətlərdir, xeyirli əməllər və s. günahları yuyur. Qəbirdə olan çay, qəbir əzabadır ki, o qəbirdə olan günahları təmizləyir. Bir də axirətdə olan çay, o da cəhənnəmin odudur ki, o günahları yuyur, təmizləyir. Çünki cənnətə ancaq təmiz nəfs girəcək. Yəni cənnətdə pislik yoxdur. Günahlar, həmin o günahlar var, asiliklər var ki, insan eləyir. O pislikləri o təmizləyir. Şirkə gəldikdə isə şirkin pisliyi bitmir. Şirk elə bir pislikdir ki, o heç nə yuyub aparmır. Ona görə də onun əzabı bitmir. Və şeyx burada şirkə gözəl misal çəkir. Deyir ki, müşrikin məsəli itin məsəlinə bənzəyir. İtin nəcasəti özü nəcasətdir. İt özü özlüyündə nəcasətdir. Əgər deyir, iti bütün yerin çayları ilə, axları ilə, dənizləri ilə yusun, təmizlənəcək it. Nəcasət olmaqdan çıxacaq, yox, çıxmayacaq. Nəcasət vəsvi onda qalacaq. Niyə? Çünki onun özü nəcasətdir. Müşrik pislikdə, müşrikin məsəli bundan da betərdir. Ona görə də müşrikin nəcasəti təmizlənmir. Ot o şirki axirətdə yub aparmır, təmizləmir. Ona görə də əbədi harada qalır? Otda qalır, Allah da ala bizi qorusun. Ona görə məsələ çox təhlükəli məsələdir. Fikir verin, insan yəni yaşayır 70 il, 80 il, 90 il bu həyatda. Hamısını Allaha itaətdə keçirdi. Namazda, orucda, həcdə, ümrədə, zikirdə, Quran oxumaqda. Özündə olanın hamısını Allah yolunda xərcləməkdə. Lakin həyatının ən son dəqiqəsində Allaha şərik qoşur. Deyir ki, ey Rasulullah,
Əl-mədəd, mədəd. Yardım elə, yardım elə. Nə qədər aldı bunun vaxtından? Neçə saniyə? 3 saniyə. 3 saniyə aldı. Dedi ki, ya Rasulallah, mədəd, mədəd. 3 saniyə apardı onun vaxtından. Ya seyyidi fulən, ey fulan evliya, mənə yardım elə. Sonra bunun üzərində öldü. Şirk üzərində öldü. Allah Teala'nın kəlamı haqdır və doğrudur. Allah Teala buyurur ki, وَمَنْ أَسْتَقُ مِنَ اللّٰهِ حَد۪يثًا Allah'tan daha doğru danışan kim ola bilər? Allah katında söz heç vaxt dəyişmir. Allah Teala deyir ki, وَقَدْ قَدَّمْتُ اِلَيْكُمْ بِالْوَعِيدِ Mən əvvəldən sizi xəbərdar etmişdim. مَا يُبَدَّلُ الْقَوْلُ لَدَيَّ وَمَا أَنَا بِظَلَّامٍ لِلْعَبِيدِ Mənim sözüm dəyişməzdir. Mən bəndələrimə zülm edən deyiləm. Allahın sözü dəyişmir. Həmin insanın gedəcəyi yer haradır? Sonu haradır? Cavab odur ki, cəhənnəmdə əbədi qalmaq. Allahın, mələklərin bütün insanların lənət olur üzərinə. Allah Taala ondan heç bir əməlin qəbul eləmir. Bu ikinci cəzasıdır şirkin. Və ikinci aqibətidir ki, bütün salih əməlləri puç eləyir, batil eləyir. 90 il Allaha itaətlə dolu olan ömrü toza torpağa çevrilir. Külə çevrilir. وَلَوْ أَشْرَكُوا لَحَبِطَ عَنْهُمْ مَا كَانُوا يَعْمَلُونَ Allah Teala buyurur ki, əgər şərik qoşsaydılar, onların etdiyi bütün əməllər batil olardı. Ayət peyğəmbərlər barəsindədir. Əgər peyğəmbərlər barəsində Allah Teala belə deyirsə, başqaları barədə nə deyə bilərik? Halbuki biz bilirik ki, onlardan şirk baş vermir, Allah Teala onları şirkə düşməkdən qoruyub, Lakin bu, Allahdan bir çəkindirməkdir və bir xəbərdarlıqdır bizim üçün. Allah Teala buyurur ki, وَالَّذ۪ينَ كَفَرُوا أَعْمَالُهُمْ كَسَرَابٍ بِقِيْعَةٍ يَحْسَبُهُ الظَّمْعَانُ مَاءَ حَتَّى اِذَا جَاءَهُ لَمْ يَجِدْهُ شَيْئًا وَوَجَدَ اللّٰهَ عِنْدَهُ فَوَحَّاهُ حِسَابَهُ Allah Teala buyurur ki, Nur Suresinin 39. ayəsində Kafirlərin əməlləri səhradakı ılğıma bənzəyir ki, susamış kimsə onu su hesab edər. Yəni, Allah Teala kafirlərin əməlini nəyə bənzədir? Yəni, o şəxs ki, bütün ömür boyu 90 il namaz, oruz, zəkat, sədəqə, zikir, Quran, həc, ümrə, yaxşılıq, hər şeyi eləyib, Amma şirk üzərində ölüb. Şirk eləyib Allaha ölüb. Bunun əməlləri, bütün bu elədiyi əməllər nəyə bənziyir? Səhradakı ılğıma bənziyir ki, susamış kimsə onu su hesab edir. Yəni, səhrada biri olanda səhra ölümdür artıq orada. Suzdan yanır, qarşıda nə görür? Ilğım görür. Elə bilir ki, sudur. Və elə bilir ki, sudur, mirajdır. Hə? Elə bilir ki, sudur da ilğımdır Azərbaycan dilində, miraj yerində Rusçadır. Sərab ərəb dilində. Ən suya ehtiyaclı olu vaxtı, suya ölür, həlak olur. Görür ki, nədir? Qarşısında elə bilir ki, su var. Müşrik də o əməllərinə ən möhtac olduğu vaxtı, o həlak vaxtı, Qiyamətdə elə bilir ki, əməlləri var. Əməllərlə gəlib Allaha. Bu əməlləri çatacaq, bundan savabı cəhənnəmdən qurtulub cənnətə girəcək. Necə ki, o səhradakı o mirajı görür, ilğımı görür, elə suqdan ölür, deyir ki, hə, su tapdım, mən gedəcəm, içəcəm, qurtulacam. Amma gələndə nə görür? Ona yaxınlaşdıqda isə onun heç nə olduğunu görər. Yoxdur, su yoxdur. Elədə də kafir Allah Teala ona bənzədir. Həni o əməllərə ən möhtac olduğu vaxt gəlir, görür ki, nədir? Hamısı puç olub. Yoxdur. Yəni puç olsa dərd yarı.
O öz yanında Allah'ı tapar, o da onun cəzasını verər. Və həmin şirkinə görə də Allah da Allah neyinir? Onun cəzasını verir. Deməli, bu ikinci cəzasıdır şirkin ki, şirk əməl, bütün salih əməlləri batil eləyir. Heç bir qiyməti qalmır əməlləri. Yəni, dəstəmaz hədəs kimi dəstəmazda. Necə ki, dəstəmazı batil eləyir. Sən elə bir ki, namaz qılırsan, namazı uzadırsan, namazı bir saat namaz qılmışsan, 2 saat və yaxud namaz qılmışsan, Quranın yarısına qədər oxumuşsan birinci rükətdə, ikinci rükətdə də ikinci yarısını oxuyurdun, salamdan qabaq dəstəmazı pozdun. Nə oldu? Namaz getdi. Şirk də bax belədir. Ömür boyu sən bütün yaxşı əməllər eləmişsən, axırda neynədin? Axırda şirk qoşdun. Həmin o ömrün ibadətləri zay oldu. Yəni, deməli, şirkin cəzası ən böyük cəzadır. Birinci, cəhənnəmdə əbədi qalmağa vacib görür. İkincisi, bütün əməlləri putayır. Qardaşlar, bu qədər əziyyət çəkirik. Sər-sər namazına durursan, soğuq suyla dəstəmaz alırsan, oruç durursan, susuz qalırsan, ac qalırsan, həcc, ümrə və s. Bir şirk eləməklə, subhanallah, nə olur? Əməllər hamısı pusa gedir. Üçüncü məsələ. Niyə görə şirk ən böyük günah? Yəni, şirkin cəzası ən böyük cəzadır. Çünki o, ona görə ki, Allah Taala onu heç vaxt bağışlamır. Yəni, Allahın rəhmətindən ümidi üzməlidir müşrik. Ümid üzməlidir ki, Allah şirki bağışlayacaq. Bundan ümid üzülməlidir. Şirk əff olunmur. Yalnız şirk sahibi bu dünyada tövbə edərsə o başqa. Əgər tövbə edərsə, Allah Taala tövbəsini qəbul edir. Amma bundan başqa şirk üzərində olarsa, ölərsə, Allah Taala ona heç vaxt bağışlamayacaq. Çünki Allah Taala deyir ki, İnna Allaha la yaghfiru an yushraka bihi. Həqiqətən Allah ona şərik qoşulmasını bağışlamaz. Bir məsələ bitib. Şirkdən başqa günahları isə Allah Taala istədiyinə bağışlayar. Çünki Allah Taala deyir ki, "Və yaghfir mədunə zəlikə limən yəşə." Şirkdən başqa kiçik günahları isə, ondan aşağı günahları isə dilədiyinə bağışlayar. Amma şirkə gəldikdə isə şirk bağışlanmanı qəbul etmir və buna da görə şirk cəhənnəmdə əbədi qalmağı vacib edir və əməlləri puç edir. Allah Taala onun şirk sahibini yalnız bu dünyada tövbə etdiyi halda bağışlayır. Deməli, biz görürük ki, şirk belə bir təhlükəli əməldir. Şirkin işi budur, həcmi budur, təhlükəsi budur, zərəri budur. Əgər bu zərəri budursa, cəzası budursa, insan neynəməlidir? İnsan ondan həzər etməlidir. Və deməli, insan onu bilməlidir. Xeyri öyrəndiyi kimi öyrənməlidir. Hə, görürsünüz, çox maraqlıdır, hə, təəccüblidir. Yəni, şirk, amma neyinə məlisən? İnsan o öyrənməlidir və insan o bilməlidir. Bəli. Niyə? Çünki şirkə düşənlərin çoxusu şirki bilmədiyinə görə düşür şirkə. Şirki bilmədiyinə görə düşür. Ona görə də şair buyurur ki, Araftu şərrə, ləli şərri, və ləkinni təvəqqihi, və mən lə yərfü şərrə minəl xeyri yəqavfihi. Deyir, şəri deyir, şərin özü üçün deyil, lakin ondan qorunmaq üçün öyrəndim. Şəri onun özü üçün deyil, lakin ondan qorunmaq üçün öyrəndim. Kim şəri xeyirdən seçmirsə, o şərə düşər. Şəri xeyirdən ayırmırsa, mütləqdir ki, o şərə düşsün. Ona görə də Hüzeyfə radiyallahu anh deyir ki, insanlar Peyğəmbər sallallahu aleyhi və səlləmdən xeyri soruşardılar
mən şərrə düşmək qorxusundan neyinərdim? Şəri soruşurdum Peyğəmbər sallallahu aleyhi ve sellemdən ki, birdən bilmərəm, həmin şərə düşərəm. Və bildiyimiz kimi də insan əgər bir yol gedərsə və o yolu tanımazsa, o yolun xarab yerini bilməzsə, o yolda olan xarab yerlərə, çökəklərə, quyulara neyinəcək? Düşəcək. Xüsusilə də əgər qaranlıqda yol gedərsə, tufanda, fırtınada yol gedərsə və yolda xarab yerlər olarsa, həmin yolda olan quyulara düşəcək, həmin yolda olan problemlərlə rastlaşacaq, əgər o yolu dəqiqliyi ilə gözəl şəkildə bilməsə. Biz də neynəməliyik? Biz də bu şirki öyrənməliyik, ondan çəkinməliyik. Şeyx buyur ki, bugündür, əgər insanların başına Allah sizi və bizi qorusun və eləcə də bütün müsəlmanları bir bəla gələrsə, bir xəstəlik gələrsə, bir virus gələrsə, bir mikrob gələrsə, hansı ki o xəstəlik nəsli və tarlaları qırır və yayılarsa və insanların ölümünə səbəb olarsa, insanlar neyiniyər? Nağayrallar, gedərlər həmin o, gedirlər görürsünüz ki, müəyyən bir kanallarda, qəzetlərdə, jurnallarda, sosial şəbəkələrdə həmin o xəstəliyi öyrənərlər, araşdırarlar onun səbəbini, ona düşməyə səbəbini, həmin virusun yayılma səbəbini, mikrobun çıxma səbəbini, hətta o mikrobdan qorunsunlar, virusdan qorunsunlar. Dedi ki, korona baş vermişdi, hər tərəfi yayılmışdı, nağayrdı, hamı axtardı, görüm nağayrım, neyinim ki buna düşməyim, düşəndə nəydən istifadə edeyim ki ona ondan qorunum. Ya bu, aqil insanların feylidir. Elə deyil, elədir. Və şeyx vurur ki, vallahi ki, şirk ən böyük virusdur və ən böyük mikrobdur. Ən öldürücü xəstəlikdir. Kaş gedir o tək bədənləri məhv etsəydi, bununla bitsəydi. Məsələ belə deyil. Lakin şirk bütün xeyri, qurtuluşu, xoşbəxtliyi məhv edir, aparır. Tək insanın bədənini aparmır ki. Xəstəlik kimi. Xəstəlik uzaqbaşı neyilsə məhv edir, bədənin gedir. Şirk isə nə qayırır? İnsanın dünyasını və ahirətini puç edir, məhv edir, aparır. Və sonra şeyx buyurur ki, فَإِذَا عَرَفْتَ أَنَّ الشِّرْكَ اِذَا خَالَتَ الْعِبَادَةَ اَفْسَدَهُ وَاَخْبَتَ الْعَمَلِ وَصَارَ صَاحِبُهُ مِنَ الْخَالِدِينَ فِي النَّارِ Nə zaman ki bildin, artıq bildin ki şirk ibadətə qarışarsa, ibadəti zay edər və əməlləri puç edər və şirkin sahibi otda əbədi qalanlardan olar, araf da ənə əhəmmə məalik mərifət edərik. Bunu bildiyin zaman sən bilirsən ki, sənə ən mühüm olan şey bunu bilməkdir. Nəyi bilməkdir? Şirki bilməkdir. Niyə? Ləalləllah əyyuxallisaka min hədiki şəbəkə. Ola bilsin ki, Allah dala səni bu tordan qurtarsın. O torda nədir? Şirku billəh. Allaha şərik qoşmaq. Əlləzi qalə Allahu Teala fihi, o şirk ki, Allah Teala o barədə buyurub ki, İnna Allaha la yəğfiru əyyuşirəkə bihi və yəğfiru mədunə dəlikə limən yəşə. Həqiqətən Allah ona şərik qoşulmasını bağışlamaz və bundan savay günahları dilədiyi şəxsə bağışlayar. Bu da nə ilə olur? Şirki tanımaq necə olur? Şeyx buyurur ki, bunu da Allahın öz kitabında zikr etdiyi dörd qaydanı bilməklə olur ki, hansı ki kitab o qaydalar barəsindədir. Və şeyx burada buyurur ki, deməli, bizim üzərimizdə ən mühüm olan şey nədir? Öz nəfsini, özünün qurtuluşunu istəyən insan üçün, salamət istəyən insan üçün tohidi bilib, onu gerçəkləşdirmək və şirki bilib, ondan çəkinmək.
Buna göre de bu tora düşməkdən qorunma səbəblərini axtarmalısan və sərf etməlisən. Və bu misal da şeyxdən gözəl bir misaldır. Bu çıxılmaz durum ovçunun toru kimidir. Əgər o tora ov düşərsə, o tordan qurtarmaz. Tor bilirsən də nədir? Hə. Əksər halda həmin ovun həlakı olar. Eləcə də şirk. Allaha şərik qoşmaq çıxılmaz böyük bir tor kimidir. Kim o şirk toruna düşərsə, həlak olar. Və bu torun istər səbəbləri olsun, istəyir girişi olsun, istəyir pəncərələri olsun, istəyir qapıları olsun çoxdur. Bu şirk torunun qapıları, giriş yerləri, səbəbləri çoxdur. Xüsusilə də bizim bu əsrdə. Bugün biz fitnələr zamanındayıq, şübhələr zamanındayıq. Hansı ki, şübhələr insana hər tərəfdən atılır. Göydən gəlir şübhələr. İnsanların evinin içinə girir. Şəbəkələrdən, mediyadan, sosialdan. Həmin o şübhələrin içində də şirk var. Allaha şirk qoşmaq var, səbəbləri var. Müxtəlif yollarla, bəzəməklə nə edirlər? Şirki insanlara atırlar. Elələri var ki, şirki bəzəyir. Elələri var ki, şirki gözəlləşdirir. Elləri var ki, şirki xeyir kimi təqdim edir insanlara. Əslində isə şirkin həqiqəti nədir? Öldürücü bir zəhərdir. Və faydası olmayan bir zərərdir. Və insan da bunu bilməlidir. Və Allaha həmd olsun ki, Allah Taala da əgər qullarını bir şeydən çəkindiribsə, artıq həmin o şeyi bəyan eləyib qullarına. Allahın kitabı açıq aydındır. Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsi aydındır. Tohid aydındır. Şirk aydındır. Sən üzərvə düşən yalnız Allahın kitabını və Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsini tədəbbür edərək, düşünərək, təəssüfkeşlik, tərəfkeşlik etmədən haqq tələb edərək oxumaqdır. O zaman müjdələr olsun sənə, Allah Əzzə və Cəllə səni haqqa hidayət edəcək. Necə ki, Allah Təala buyurur ki, وَالَّذِينَ جَاهَدُوا ف۪ينَ لَلَهْدِيَنَّهُمْ سُبُولَنَا Bizim uğurumuzda çalışanları öz yollarımıza hidayət edərik. İnşallah bu qədər bugünlük kifayətlənək. Allah Təala bizi işdə faydalanlardan etsin. Allah Təala bizi tövhidə öyrənib, ona əməl edənlərdən, şirki də bilib ondan çəkinən qullarından etsin. Allah Taala bizi son nəfəsimizə qədər La ilahe illallah kəlməsinin, tohidin üzərində bizi sabit eləsin. Allah Taala bizi ona bilə-bilə şərik qoşmaqdan qorusun və bilmədiklərimizə görə də Allah Taala bizi bağışlasın. Subhanakallahumma və bihamdik. Əşhədu əllə iləhə illə ənd. Əstəğfiruka və ətub ilik. Gələn dərsdən birinci qaydadan başlayacaq inşallah. Sual verir olar. Buyur.